bölümümüzde uşaq həyatında valideynlərin rolu və oyunun rolundan danışacaq olursaq, xüsusilə 5 yaşa qədər bir dövrdə və həyatın erkən uşaqlıq illərində yaşlara uyğun oyun və oyuncaqların təmini erkən uşaq inkişafının dəstəkləyici, bəsləyici qayğı əsasında həyata keçirilməsi zəruridir. Bəsləyici qayğı dedikdə, biz hər bir uşaq yaşında o yaşa müvafiq sağlamlıq, qidalanma, təhlükəsizlik, inkişaf və maarifləndirmə ilə əlaqədar yaşa uyğun biliklərlə valideynlərin təmin edilməsini nəzərdə tuturuq. Uşaq inkişafı qiymətləndirilməsi niyə zəruridir? Təəssüflər olsun ki, bəzən inkişaf çətinlikləri uşaqlar təhsildə uğursuzluqlara düçar olduqda və ya uşaqlarda yeriməmək, danışmamaq kimi ciddi problemlər ön planda olduqda və ya uşaqların sosial ünsiyyət azlığı, göz təmasının qurulmaması kimi məqamlar gənc yaşlarda aşkara olunmaqdadır. Burada qeyd etməyimiz vacib olan məqamlardan biri uşaqların rutin pediatrik müayinələrdə inkişafının çətinliklərinin gözdən qaçmasıdır. Günümüzdə inkişafı sağlam görünə biləcək bir uşaqların inkişafının plastik olduğunu unutmamalıyıq. Uşaq inkişafı plastik bir prosesdir. Yəni, bugün sağlam inkişaf nümayiş etdirən bir uşaq, əgər şəffaflı bir qulluq, doğru səhiyyə xidmətləri, qənaətbəxş bir sosial mühitlə əhatə olunmazsa, bu uşaqda qısa müddətdə inkişaf çətinlikləri müşahidə oluna bilir. Bunun əksi də mümkündür. İnkişaf çətinliyi olan bir uşağa vaxtında doğru qiymətləndirmə və erkən müdaxilə tətbiq olunarsa, biz sağlam inkişafa nail ola bilərik. Bu baxımdan biz sinir psixi inkişafın erkən yaşlarda qiymətləndirilməsi və bu qiymətləndirmənin professional səviyyədə müvafiq ispatlanmış inkişaf testlərinin köməyi ilə aparılmasını tövsiyə edərdik. Bu məqsədlə ölkəmizdə inkişafın beynəlxalq qiymətləndirilməsi və dəstəklənməsi proqramı Denver 2, Bailey 3 kimi inkişaf testlərindən istifadə olunur. Bu testlər bizə uşağın inkişafının bütün sahələrini, istər kognitiv, istər nitq, sosial, fərdi, adaptiv, hərəki bacarıqları və riskləri aşkar etməyə imkan verir. Günümüzdə uşaqlar hansı yaşlarda sinir psixi inkişaf qiymətləndirilməsinə məruz qalmalıdırlar deyə qiymətləndirəcək olursaq, 0-6 ayda, 6-9 ayda, 12-18 ayda, 18-24 və 24-36 aylarda minimum bir dəfə təfərrüatlı inkişaf qiymətləndirilməsi mütəxəssis tərəfindən aparılmalı və ehtiyac olan məqamlar erkən müdaxiləyə